ikili oyun sisteminin əsas cəhətlərindən biri odur ki, rəqib meydanında vurulan bir gol iki hesab olunur və indi əgər əlbəttə ki, bunu heç kim istəməz, qapımıza bir top vurulsa, bu şübhəsiz ki, Olimpikin vəziyyətini daha da çətinləşdirəcək. Hələlik vəziyyət yaxşıdır, normaldır, ikinci şey yaxşı başlamışıq. Dərhal ikinci hissənin 5-ci dəqiqəsində Olimpik komandası hesabı açdı və indi bir qədər ehtiyatlı oynayıb oyunun sollarına qədər daha bir top vurmaq imkan düşdükcə, əlbəttə ki, daha bir top vurmaq vacibdir komandamız üçün. Tərlan Əhmədov Vojvodina komandasının futbolçuları topu ələ keçirirlər. Marian Çoruzi, Mikhail Xustişvili dərhal onu mərkəzə doğru ötürür. Yenidən Çoruzi. Bəşir Müqəddi ona qarşı çoxluq var və hakim bildirir ki, bəli, sarı vərəqə göstəriləcək. Rəqibin 8 nömrəli futbolçusu Vladimir Vujkanoviç sarı vərəqə ilə cəzalandırıldı, ancaq indi Bəşir Müqəddiyə də hakim sarı vərəqə göstərəcək. Bəli, Bəşir Müqəddiyə məhz ona qarşı edilən kobudluqdan sonra danışdığına görə, sərt ifadələr işlədiyinə görə göstərildi. Vujkanoviçə görə, Vujkanoviçə göstərilən sarı vərəqə isə onun etdiyi kobud hərəkətə görə idi. İndi komandamız cərimə zərbəsini yerinə yetirəcək. Marian Çoruzi cərimə zərbəsini yerinə yetirir, ancaq rəqib komandanın müdafiə xətti bu epizodda etibarlı oynadı. Ramin Guliyev Çoruzi ilə oynadı, top Klaziana Dos Santos'a doğru istiqamətləndi. Bəşir Müqəddi indi rəqibin iki futbolçusu ilə mübarizə aparırdı, ancaq topu itirdi. Vojvodinanın heç cürə əks hücumuna imkan vermək olmaz, komandamızın futbolçuları yaxşı oynadılar. Top Olimpik komandasının futbolçularında qalır. Bir qədər sürətli oynamaq lazımdır. Mikhail Xustişvili iki futbolçudan sıyrıla bilmədi. Buna baxmayaraq mübarizəni sona qədər davam etdirir indi Xustişvili və top meydandan çıxır. Əhsən, bu dəqiqələrdə Olimpik komandasının mübarizə əzmini alqışlamağa dəyər. Çünki komandamız doğrudan da meydanda ikinci hissənin nəticələrinə görə rəqibindən daha üstündür. Vojvodina komandası niyyətində dəyişiklik edilir. Vojvodina komandası niyyətində dəyişiklik edildi. 8 nömrəli oyunçu Vladimir Vujkanoviçin əvəzinə meydana 33 nömrəli oyunçu Daniel Aleksic daxil oldu. Bəli, artıq sarı vərəqə alan futbolçunu rəqib komandanın baş məşqçisi Dragoljub Bekvalaş meydandan çıxartdı. İndi Vojvodina komandasının futbolçularından biri zədələnib və ona həkimlər tibbi yardım göstərirlər. Oyunun bu dəqiqələri çox gərgin bir tərzdə inkişaf edir. Olimpik komandası hesabı açandan sonra həm Vojvodina, həm də Olimpikin fəallığı daha da artıb. Bir qədər əvvəl Bəşir Müqəddi ilə rəqib futbolçunun mübarizəsinin izlədik. Təkrar epizodda, bu epizodda Bəşir Müqəddi məhz sərt danışığına görə, hakimə qarşı sərt reaksiya göstərdiyinə görə sarı vərəqə ilə cəzalandırıldı. Eyni zamanda rəqibin 8 nömrəli oyuncusu, artıq qeyd edim ki, həmin futbolçu meydanda yoxdur. Baş məşqçi Bekvalaş onu meydandan çıxartdı və onun əvəzinə 33 nömrəli oyuncu Daniel Aleksic'i. Şübhəsiz ki, bu həm oyunun gelişində müəyyən dönüşlər atmaq, həm də futbolçunu, rəqib komandanın futbolçusunu müəyyən qədər sortalamaq üçün atılmış bir addımdır. Ehtiyatlı oynamalıyıq. Qapıya doğru zərbə və növbəti bir təhlükəli epizod indi qeydə alındı qapımız qarşısında. Yenicə meydana daxil olan Aleksic indi qapıya doğru zərbə indirmişdi. İki dəqiqələrdən fəaldır bu futbolçu. Bekvalaş yəqin ki, məhz bu üstünlüklərinə görə indi bu futbolçunu meydançıya bıraxıb. Doğrudan çox təhlükəli bir epizod idi. Yaxşı ki, bu vəziyyətdə top qapının yanından keçdi. Bir daha xatladım ki, əgər Bakıda da eyni hesab, Serbiyada qeydə alınan hesab olarsa, komandalar arasında əlavə vaxt oynanılacaq. Bu əlavə vaxtda da hesab dəyişməsə, 11 metrlik cərimə zərbələri yerinə yetiriləcək. Və qalibi də 11 metrlik cərimə zərbələri müəyyənləşdirəcək. Əlbəttə ki, bu hesab 90 dəqiqənin sonunda, eyni zamanda əlavə 30 dəqiqədə dəyişməsə. Ancaq Olimpik komandası doğma meydanda oynayır, doğma azarkeşlər qarşısında oynayır və inanaq ki, elə mübarizənin gedişini 90 dəqiqə ərzində həll edəcək.
ehtiyatlı oynayaq. Bir qədər müdafiədə ehtiyatlı oynayaq. Rəqibin hücum qurmasına imkan verməyək. Cərimə zərbəsi. Yan xətt hakiminin də işarəsini görən görüşün baş hakimi Macaristanlı Şandor Sabo cərimə zərbəsini qeydə aldı. İndi rəqib komandanın daha bir futbolçusu meydanda yerdə qalıb. Ona növbəti dəfə tibbi yardım göstəriləcək. Bu il Azərbaycan klubları Avrokuboklarda artıq müəyyən uğurlar qazanıblar. Neftçi komandası Intertoto kubokunda iki mərhələ keçdi. UEFA kubokunun bir addımlığında mübarizəni dayandırdı. Futbol sevərlər, azarkeşlər böyük, maraqlı, gözəl qələbələr izlədilər. Inter komandası Çempionlar Liqasında ilkin mərhələni atladı. Partizan Lavakdakı görüşdə çox yaxşı oyun nümayiş etdirdi. Və artıq bu uğuru biz Olimpikdən gözləyirik. Mərhələ keçməyi Azərbaycanın klub futbolu tarixində UEFA kubokunda karvandan sonra biz məhz Olimpikin eyni zamanda bugün Polşada Lech komandası ilə qarşılaşmada Xəzər Lənkəranın mərhələ keçməsini arzulayırıq və bu komandalar arasında şübhəsiz ki Olimpikin mərhələ keçmək şansları daha çoxdur. Elə mütəxəssislər də təkrar oyunlar ərəfəsində Olimpikin şanslarını daha yüksək qiymətləndirirdilər. Xəzər Lənkəran Bakıda bu stadionda keçirilən 2 həftə əvvəl keçirilən oyunda Polşalılara 0-1 hesabı ilə məğlub oldu. Və komandanın göstərdiyi oyun azarkeşləri o qədər də razı salmadı. Ancaq Olimpik rəqib meydanında o qədər də pis nəticə göstərməyib. Rauf Mehdiyev yerindədir. Rauf Mehdiyev yerindədir. İləri çıxdı qapçımız və lazım olan vaxta, lazım olan vaxt yetişəndə topu tutdu. Rauf Mehdiyev ilk oyunda olduğu kimi çox yaxşı təsir bağışlayır və sona dək belə oynasa çox yaxşı olar. Marian Choruzi, Dos Santos topu itirdi. Belə episodlarda bir qədər diqqətli oynamaq lazımdır. Hər an mərkəzdə topun itirilməsi rəqibin əks hücumu ilə nəticələnə bilər. Bəşir Müqəddi irəlidə çox fəaldır. Bu episodda rəqib futbolçunun topu meydançıdan çıxarmasına səbəb oldu Bəşir Müqəddi və 5 nömrəli futbolçumuz Choruzi indi topu yan xəttdən oyuna daxil etdi. Claudiano Dos Santos. Yenidən Choruzi, Olimpikin yeni transferlərinə hələ ki Choruzi mənə daha çox xoş təsir bağışlayır. Hücumların qurulmasında da fəaldır. Futbolçu Xuçişvili bir qədər lənk tərpənir, bir qədər lənk görsənir və çox vaxt onun qarşısını kəsmək üçün rəqibin 2-3 futbolçusu Xuçişvilinin yanına gəlir. Ona görə də bu epizodlarda futbolçumuzun bir qədər lənk tərpənməsi heç də bizim xeyrimizə deyil. Choruzi. Rəqibə qarşı pressing tətbiq etdi. Meydançanın hər, demək olar ki, hər yerində bu futbolçunu görmək olur. Olimpikin ən fəal olan oyunçularındandır. Laşenkovun ötürməsi. Gomes. Xuçişvili qapıya doğru zərbəsi ancaq top qapının yanından keçir. Olimpikin 31 nömrəli oyunçusu Mikhail Xuçişvili. Bu mövsümdən etibarən komanda niyyətinə cəlb olunan futbolçu. Vaxtı ilə qeyd edim ki, bu oyunçu Gəncənin eyni adlı komandasında şərəfini qoruyub. Həmin dövrdə Gəncə komandası hələ ki, fəaliyyətini davam etdirirdi. Azərbaycan çempionatında çıxış edildi. Bildiyiniz kimi, hazırda Gəncədə futbol yoxdur. Gəncənin komandası Azərbaycan çempionatında təmsil olunmur. Və Gəncənin ölkə futbolundakı son təmsilçisi də məhz şəhərin eyni adlı komandası olub. Və Xuçişvili də həmin komandanın heyətində mübarizə aparıb. Bir ara Ağdamın Qarabağ komandasının da heyətinə baxışa gəlmişdi bu oyunçu. Ancaq həmin vaxtda Qarabağ komandası Xuçişvili ilə anlaşa bilmədi. Həmin futbolçunu heyətə götürə bilmədi. Yenidən Bəşir Müqəddi. Bir futbolçudan sıyrılır. Əhsən Bəşir Müqəddi. Bu futbolçu Karvan komandasının Spartakla görüşündə də həmin görüşdə 1-0 hesabı ilə Karvan qələbə qazanmışdı və Müqəddinin həmin oyundakı fəallığı öz təsirini göstərmişdi və inanmaq istərdi ki, bugünkü görüşdə də Bəşir çox yaxşı oyun nümayiş etdirir və vurulan qolda da onun xidmətləri böyükdür. Məhsuldar qolun ötürməsini verdi. Məhsuldar bir ötürmə idi. Rəqib komandanın daha bir futbolçusuna sarı vərəqə göstərildi. Meydana gəncə daxil olmuş oyunçu Daniel Alekşiç, ona da sarı vərəqə göstərildi və bu futbolçu xatladım ki, elə bir qədər əvvəl sarı vərəqə ilə cəzalandırılan 8 nömrəli oyunçu Vladimir
Vukayloviç'in əvəzinə meydana daxil olmuşdur. Dərhal da oyuna girdikdən bir neçə dəqiqə sonra sarı vərəqə ilə cəzalandırıldı. Xuçişvili'nin bir qədər əvvəl qapıya doğru zərbəsini izlədik. 6 nömrəli oyuncumuz Braziliyalı Claudio Alves. Zədələnmişdi, həkimlər ona tibbi yardım göstərdilər və hər şey qaydasındadır. Braziliyalı futbolçu oyunu davam etdirə biləcək. Ramin Guliyev, Usim Enduka ilə oynayır. Enduka topu Lashenkova ötürür. Moldovalı futbolçu bir qədər fikirləşdi. Daha sonra Bəşir Müqədi ilə oynadı. Müqədi meydanı demək olar ki, hər yerində mübarizə aparır. Çox gözəl ötürmədi. Qapıya doğru zərbə. Qapçı yerindədir. Qapçı yerindədir. Leandre Gomes. Səhv etmirəmsə zərbəni indirən futbolçu Braziliyalı oyunçu idi. Çox gözəl qurulmuş bir hücumun şahidi oldu. Olimpik fəaldır. Bu dəqiqələrdə meydanda yalnız bir komanda var, o da Olimpikdir. Gomes. Olimpikdə də Bakıda olduğu kimi 55 nömrəli futbolkanı geyir və çox təhlükəli hücum yalaşa bilər. Çoruzin ötürməsi rəqib futbolçular son anda təhlükəni sovuşdururlar. Bu dəqiqələrdə rəqib hələ də özünə gələ bilməyib və bundan istifadə etmək olar. Xeyr, Xuçişvili idi bir qədər əvvəl. Qapıya doğru zərbə indirən futbolçu. Epsonun təkrarına baxdıq. Çoruzinin uzun ötürməsi. Top komandamızda qalır. İndi qapıya doğru zərbə vurmaq olar. Zərbə qapıcı yerindədir. Əhsən. Yenidən Çoruzi idi. Xeyr, Axakasi. Ötürməni verən futbolçu Çoruz olmuşdu və Axakasi rəqibin iki futbolçu ilə mübarizə apardı, qapıya doğru zərbə indirdi və qapıcı yerində idi. Qolun müəllifi Roman Axakasi, Olimpikin Gürcüstanlı futbolçusu. Görüşün 67-ci dəqiqəsi gedir. Olimpik komandası 1-0 hesabı ilə Vojvodina komandasını məğlub edir. Yeganə qolu görüşün 50-ci dəqiqəsində Roman Axakasi Vojvodina komandasının qapısından keçirib. Uzun ötürmə ancaq Olimpikin futbolçularından heç kim burada yox idi. Ona görə də rəqib komandanın qapıcısı George Babalş dərhal topu ələ keçirdi. Onu Ugandalı futbolçu Kizito'ya ötürür. Kizito'nun uzun ötürməsi top Vojvodina komandasının futbolçularında qalır. Və yalnız indi komandamızın futbolçuları topu meydandan çıxarırlar. Yan xəttdən top oyuna daxil ediləcək. Kizito. Josef Kizito. Vojvodina'da 2 nömrəli futbolka ilə çıxış edir. Hakim bildirdi ki, oyunu davam etdirmək lazımdır və indi top meydançanı tərk edəcək Olimpik komandasının futbolçuları. Topu yan xəttdən oyuna daxil edəcəklər. Ramin Guliyev. Bu dəqiqələrdə bəlkə də Olimpikli futbolçuların tələsməsinin müəyyən səbəbləri var. Çünki rəqib hələ də vurulan qoldan sonra özünə gəlməyib və onların bu şok vəziyyətində düşmələrindən istifadə etmək olar. Yenidən Kizito. İndi müdafiədə bir qədər ehtiyatlı oynamalıyıq. Sakit, ehtiyatlı. Yalnız belə təhlükəli hücumlarla, bax indi gördüyünüz kimi təhlükəli hücumlarla rəqibin qapısına doğru irəlləmək olar. Leandro Gomes, Roman Axakasi. Sürəti hesabına bir futbolçudan sıyılır indi. Ötürmə vermək olar. Axakasi mübarizəni davam etdirir. İndi Olimpikin futbolçularından biri futbolçunun köməyinə gəlməlidir. Kizito. Kizi topu epizodda yenə yaxşı oynadı və topu Axakasi-dən aldı. İmkan vermirik rəqib komandanın hücum qurmasına. Hakim bildirir ki, bəli, bu epizodda heç bir, mənə gəlir ki, heç bir cərimə zərbəsi təyin etməyin yeri yox idi. Ancaq hakim nədənsə Lashenkovun bu epizodda köpüd oynadığını bildirdi və cərimə zərbəsi təyin etdi. Bir daha xatladım ki, görüşün baş hakimi Macaristanlı Şandor Sabodur. Usim Enduka müdafiədə. Bugün etibarlı oyunu seçilir. İndi qapıya doğru zərbə vurmağa imkan vermək olmaz. Rahat Mehdiyev əsən. Rahat Mehdiyev həmişə olduğu kimi etibarlı oynayır. Bir qədər tələsməyək. Və futbolçularımızın irəli getməsini gözləyir Rahat Mehdiyev.